Görə bu gün zərbəsindən Azal nə edə biləcək? Ötürmə gəlir qapı qarşısına. Başlı zərbə Akrobatik tullanışla çok güzel bir gol. Çok güzel bir gol. Oyunun 38. dəqiqəsində Azal hesabı açır. Həqiqətən, bax, açığı desəm, Azal'ın gol vuracağını, yəni buna qədər meydanda baş verənlər nəzərə alaraq Azal'ın gol vuracağını bəlkə ən az ehtimal etdiyimiz bir variant. Ümbətov bu baş təbrik edir amma və golun müəllifi mərkəz müdafiəçisi Tural Ümbətovdur. Yəni ilk Azal'ın belə deyək, real gol vəziyyəti də demək olmazdı buna. Çünki standart bir vəziyyət idi, ikinci zərbə idi və çox gözəl bir gol vurur. Bir daha bax epizodun təkrarına, bəli. Həqiqətən. Qayıtsız zərbəsi də deyil bu sanki. Tamamilə sanki qaçır, bəli. Həqiqətən, yəni çox nadir hallarda vurulan bir gol izlədik. Gəlin baxın, effektli bir gol. Yəni uzun müddət yaddaşlardan silinməyəcək bir gol vurur Tural Ümbətov. Yəni mərkəz müdafiəçisi onun karyerasında qollar az olacaq. Az olur, bəli. Və belə bir gol yəqin ki, o ömrünün sonuna kimi unutmayacaq. Bəli, 1-0 olur hesab və Azal hesabı açır hörmətli tamaşaçılar.